Paytaxtın Suraxanı rayonunda Gülarə Əliyeva adına 3 nömrəli Uşaq İncəsənət Məktəbinin yeni binası istifadəyə verilib. Birinci vitse prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva tədbirdə iştirak edib. Mehriban Əliyeva Xəzər rayonunda 212 saylı uşaq bağçasının yeni binasının açılışında da iştirak edib. Birinci vitse prezident Mehriban Əliyevaya məlumat verilib ki, İncəsənət Məktəbi 1935-ci ildə musiqi cəmiyyətinin nəzdində yaradılıb. 1940-cı ildən 5 nömrəli uşaq musiqi məktəbi kimi, 1988-ci ildən isə 3 nömrəli uşaq incəsənət məktəbi kimi fəaliyyət göstərib. Məktəbin 2 mərtəbəli binası qəzalı vəziyyətdə olduğundan Heydər Əliyev fondu tərəfindən yeni bina inşa edilib. Bina 3 mərtəbədən 25 sinif otağından, rəqs, rəsm otaqlarından, akt zalından, kitabxana, müəllimlər otağı və yeməkxanadan ibarətdir. Məktəbdə hazırda 17 ixtisas üzrə 493 şagird təhsil alır. Bu ixtisas